Atletico Madrid Real Madrid'i dayandıra biler mi? Bunu öten defa Real Betis bacardı. Bu Real Madrid Atletico Madrid oyunu. Bu ikisi de paytaxt derbisidir bu en esas. Burada farkı yoxdur. Real ister birinci yerde de olsaydı, Atletico Madrid lap sonuncu pillədə də olsaydı bu oyunun marağı çox böyük olacaqdı. Bu iki klubun arasında əzəli bir rəqabət var. Real Madrid yəni bu bir şey qeyd etmək lazım. Real Madrid bu oyundan sonra Champions Liqasında oyunu var. Öz meydançasında Ajax'la. Yani bu söhbət birinci qrupda, yani Borussia Dortmund'la birinci yer uğrunda mübarizə aparacaqlar. Ama ben bu oyunda Atletico Madrid ondan Real Madrid'den qabaqda olmağına bakmayarak yine ben bu oyunda böyük üstünlüğüyle Real'ı favorit görürüm. Yani bunlar Real'la Barcelona'yla karşılaşmıyor. Mesela Atletico Madrid. Yani zayıf komandalar mesela oynayıp oyun görsədirlər. Ama bu iki klub Real Madrid, Barcelona yani bunun yani inanmıyorum Atletico Madrid bu Real sərtliyini keçə. Bunu heç inandırıcı görsənmir. Sanki doğrudan da İspanya'da iki müqəddəs komanda var. Biri Barcelona'dır, biri Real Madrid ki, bunlara toxunmaq olmaz. Digər komandalar başqa oyunlarda olduqca gözəl təsir bağışlasalar da, nədənsə bu komandalarla qarşılaşmada çox böyük biabırçılıqla məğlub olurlar hətta. Və topa yiyələnmə faizlərinə diqqət yetirəndə insan sadəcə şoka düşür. 20-80, 15-85, yəni bu da bu Sadəcə qədər bir də komanda oynayır. bu qədər də olmaz. Biz artıq yekunlaşdırmalıyıq və yeri gəlmişkən Günel Rəhimli yazmışdı ki, İspanya La Liqasından danışın, əsasən də Real Madriddən danışdıq.